Həmsə salam dostlar. Mən Nurlan. Bu gün hər sizə bir yerdə e, Google-da lazım reklamlardan e, e, qurtulmağı sizə öyrədəcəm. İki e, də bir telefonunuza reklam gəlirsə, əgər e, bəzi belə reklamlar gəlirsə, e, ilk öncə Google-a giririk, Chrome Google Chrome-a daxil oluruq e, və bu açıldıqdan sonra bura girib ayarlar qismində giririk ə sonra burdan aşağı düşüb məxfilik və təhlükəsizlik e, nəyə giririk? Təhlükəsizliyə giririk. E, burdan bur, browsing datasını təmizləyin var. Burdan hər zaman seçirik, baxın, hər zaman seçilir. E, bu sayt datalarını sonra qabaqçıla gələrik. Burdan hamısını seçib e, datanı silə basırıq. Sil o bütün datanı silir və həmin reklamları da aradan qaldırır. E, əgər elə olmadısa, elə əgər e, işləməsə, burada sayt ayarları var. Sayt ayarlarına girib bildirişlər var. Bildirişləri buradan belə bağlasanız, e, sizə artıq e, həmin saytlardan reklamlar gəlməyəcək. E, dostlar, kanalıma abunə olmağı, videolarıma like atmağı unutmayın. Sağ olun, sağ olun. Qalın.